Bu geniş əhəmiyyətli hərbi tədbir ölkə, region və dünya mediasında da geniş əks-səda doğurub. Azərbaycanla yanaşı Türkiyə, Rusiya və təbii ki, bu təlimlərdən narahat olan işğalçı Ermənistan saytları öz səhifələrində müxtəlif fikirlər və şərhlərlə məhz sarsılmaz qardaşlıq 2019-dan bəhs ediblər. Dünya mediasında yer alan xəbərlərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarla görüşü, əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan Azərbaycan-Türkiyə münasibətləri barədə söhbət açılır. Qardaş ölkənin Milli Müdafiə Nazirliyinin geniş izləyici kütləsi olan rəsmi internet səhifəsində Naxçıvanda keçirilən tədbir və təlimlərə geniş yer verilib. Təlimlərlə bağlı 9 video material və onlarla xəbər paylaşılıb. Ölkənin bütün telekanalları, o cümlədən Türkiyənin TRT, CNN, TRT Haber, Anadolu Agentliyi və digər nüfuzlu televiziyaları, o cümlədən xəbər agentliklərinin portallarında təlimlərlə bağlı video görüntülər təqdim edilib. 5000 asker, çok sayıda tank, zırhlı araç, helikopter ve uçak. Türkiye ve Azerbaycan Kara Kuvvetleri Nahçıvan'da Sarsılmaz Kardeşlik 2019 tatbikatıyla gövde gösterisi yaptı. Tatbikatla iki ordu arasındaki koordinasyon ve ortak operasyon yürütme yeteneği daha da geliştirildi. Belirlenen temsili düşman hedefleri başarıyla imha edildi. Tatbikat seçkin gözlemci günüyle sona erdi. Milli Savunma Bakanı Hulusi Akar, Nahçıvan Özerk Cumhuriyeti Meclis Başkanı Vasıf Talibov ve Azerbaycan Savunma Bakanı Orgeneral Zakir Hasanov'la birlikte katıldı etkinliğe. Belirsizlik, risk ve tehditlerin arttığı bu dönemde ülkelerimizin ve milletimizin güvenliğinin sağlanması ancak her an harekata hazır, etkin, caydırıcı ve saygın bir orduya sahip olunmasıyla mümkündür. Tatbikatta kullanılan silah ve araçları inceleyen Bakan Akar, tatbikatın fiili atışlı safhasını izledi. Türk ve Azerbaycan bayraklarını taşıyan helikopterle Su-25 savaş uçakları geçiş yaptı. Bayrakların geçişini Bakan Akar ve protokol üyeleri ayakta selamladı. İnternethaber.com, milliyet.com.tr, aa.com.tr, sondakika.com, ajanskafkaz.com, trthaber.com və Türkiyənin onlarla saytı hər iki ölkənin sarsılmaz əlaqələri və qardaşlığından, təlimlərin birlikdə ortaya qoyulan gücün nümunəsi olduğundan yazıb. Heydər Əliyev 20-ci əsrdə Türk və dünya siyasətində imza atan önəmli lider və dövlət adamıdır. Onun dediyi kimi, biz bir millət, iki dövlətik. Ona görə də biz həmişə azərbaycanlıların yanındayıq deyən Hulusi Akarın sözlərini xüsusilə vurğulayıblar. Qeyd olunub ki, Hulusi Akarın Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğanın salamlarını Ali Məclisin sədrinə çatdırması bir daha göstərdi ki, Naxçıvan Muxtar Respublikası ilə ötən illərdə qurulub uğurla inkişaf etdirilən qarşılıqlı faydalı əməkdaşlıq ölkələrimiz arasındakı strateji tərəfdaşlığın ən mükəmməl nümunəsi kimi yüksək siyasi dairələrdə də böyük məmnunluq doğurur. Ermənistan tərəfi isə bu təlimləri həmişəki kimi narahatlıq və həyəcanla izləyib. Azərbaycan-Türkiyə təlimləri işğalçı ölkənin saytlarında İrəvanın yaxınlığında keçirilən təlim və Ermənistan paytaxtına təhdid kimi qiymətləndirilib. Ermənistan saytları qardaş ölkənin Milli Müdafiə Naziri Hulusi Akarın iki qardaş ölkə, Türkiyə və Azərbaycanın bütün təhdid və təhlükələrə qarşı bir və bərabər olduğunu diqqətə çatdırmasından daha çox təşvişə düşüblər. Təcavüzkər ölkənin newspress.am, razm.info, banak.info, A1 Plus telekanalının internet səhifəsində və digər saytlarda təlimlər barədə məlumatlar və fotolar verilib. Sputnik.am saytında isə təsəlli olaraq Rusiyanın Ermənistandakı 102-ci bazası tərəfindən bu təlimlərin izlənildiyi və hələ ki Ermənistan üçün heç bir təhlükə olmadığı qeyd edilib. Naxçıvan televiziyasının təlimlərdən hazırladığı video materiallar sosial şəbəkələrdə geniş paylaşılıb. Video şərhlərinə yüz minlərlə baxış və rəylər yazılıb. Naxçıvan Muxtar Respublikası Dövlət Televiziya və Radio Verilişləri Komitəsinin sədri, jurnalist Sahil Tahirlinin hər cür təhdid və təhlükəyə qarşı kədərdə və sevincdə bərabərlik sərlövhəli məqaləsi Nuşxan İnformasiya Agentliyindən sonra Yeni Azərbaycan, Səs, İki Sahil, Böyük Millət, Şərq Qapısı qəzetlərində dərc edilib, SİA İnformasiya Agentliyində diaspor.info və azinform.az saytında yayımlanıb. Qeyd edək ki, iyunun 7-sindən 11-nə dək Naxçıvanda iki ölkənin silahlı qüvvələrinin Sarsılmaz Qardaşlıq 2019 birgə döyüş atışlı taktiki təlimləri keçirilib. Əlaiyyəti Ümumqoşun Ordunun və Naxçıvan Muxtar Respublikasının güc strukturlarının, eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələri bölmələrinin iştirakı ilə keçirilən təlimə 5000-ə yaxın şəxsiyyət, 200-dən artıq tank və digər zirehli texnika,
180'e yakın müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım ateşli reaktiv sistemleri və minatanlar, 21 təyyarə, helikopter, pilotsuz uçuş aparatı, silahlanmaya yeni daxil edilmiş müxtəlif növ müasir silah və texnika nümunələri, 30-dan çox hava hücumundan müdafiə vasitəsi və 300-ə yaxın avtomobil texnikası cəlb edilib. Hazırlanmış ssenariyə uyğun Türkiyə Respublikası Silahlı Qüvvələrinin təlimə cəlb olunan heyəti ilə Naxçıvan qarnizonu qoşunlarının şəxsi heyəti arasında bölmələrin birgə idarə edilməsində vahid prosedurların tətbiqinə nail olunub və hədəflərin 85, maketlərin 90%-dən çoxu məhv edilib.